Azərbaycanda realist rəssamlığın əsasını qoyan Bəhruz Kəngərli təsvirinci sənət tariximizə adını qızıl hərflərlə həkk etdirən nadir istedad sahiblərindəndir. Görkəmli sənətkarın sənət dünyası əbədi yaşar yaradıcılığı Muxtar Respublikamızda yüksək qiymətləndirilir. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin görkəmli rəssam Bəhruz Kəngərlinin 120 illik yubileyinin keçirilməsi haqqında 2012-ci il 12 yanvar tarixli sərəncamı bunun sübutudur. Eyni zamanda Naxçıvan şəhərində yaradılan Bəhruz Kəngərli muzeyi 2013-cü ildə əsaslı yenidən qurulub. Yəni 30 il yaşamasına baxmayaraq Bəhruz Kəngərli 20-ci əsrin əvvəllərində Qafqazın mədəniyyət mərkəzlərindən hesab olunan Tiflis şəhərində rəssamlıq və heykəltaraşlıq məktəbində təhsil almışdı və təhsilini başa vurduqdan sonra Naxçıvana ilk məzun kimin, ilk təhsilli rəssam kimi dönmüşdü və Naxçıvanda da rəssamlıq sənətinin inkişafında çox böyük xidmətləri olmuşdu. Bəhruz Kəngərli irsinə dövlətimiz tərəfindən diqqət və qayğı hər zaman hiss olunmaqdadır. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin rəssamlar parkının yaradılması haqqında 2015-ci il 14 noyabr tarixli sərəncamına əsasən Naxçıvan şəhərinin İstiqlal küçəsi 52 ünvanında Bəhruz Kəngərli muzeyinin qarşısında görkəmli sənətkarın abidəsi qoyulacaq. Həmin ərazi Bəhruz Kəngərli adına rəssamlar parkı adlandırılacaq. Qeyd edək ki, tikintisinə 2015-ci ildə başlanılan rəssamlar parkında hal-hazırda qızğın iş gedir. İnşaatçılar parkı xüsusi dizaynla tərtib edirlər. Naxçıvanda yeni istifadəyə veriləcək yaraşıqlı park hər bir sakin istirahət üçün ən gözəl məkanlardan birinə çevriləcək. Aygün Həsənova, Nihat Bayramlı, Turqut Kərimzadə, Elmin Laçınov, Azərtac Naxçıvan.